Salam, hörmətli imtahan iştirakçıları, əziz dostlar. Mən Ramil Məmmədov, Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyatı müəllimi. Mən sizə 30 may tarixində keçirilmiş növbəti qəbul imtahanı səviyyəli sınav imtahanınızda istifadə olunmuş Azərbaycan dili suallarının izahını verəcəm. Diqqətlə qulaq asın. Əvvəla qeyd edim ki, bu sınav imtahanı dövlət qulluğuna qəbul imtahanına hazırlaşan tələbələr üçün keçirilmişdir. Keçək suallarınıza. Demək, Dost Akademi İmtahan Mərkəzi Dövlət Qulluğuna Qəbul İmtahanına Hazırlıq Azərbaycan Dili BB kateqoriyası və BA kateqoriyası üçün nəzərdə tutulmuş sınav imtahanıdır bu. Sualların keyfiyyət səviyyəsi qəbul imtahanı suallarının keyfiyyət səviyyəsinə uyğunlaşdırılmışdır. Birinci sual. Vurğunun düzgün qoyulduğu sözü müəyyən edin. Demək, doğru cavab A variantıdır, felyeton. Bu sözdə vurğu son hecəyə düşür. Baxın, niyə digər variantlar deyil? Qanarar sözündə vurğu son hecəyə düşür. Qonarar demirik, qanarar deyirik. Yəni, burada son hecəyə düşür. Amma görürsünüz ki, vurğunu birinci hecəyə vurublar. Demək ki, bu səhv. Oktava sözündə vurğu ikinci hecəyə düşür. Oktava. Amma birinci hecəyə vurublar. Demək ki, səhvdir. Despotizm sözündə, despotizm demək sözündə vurğu son hecəyə düşür. Burada i saatinin üzərinə düşür. Galaktika sözündə mən sizə dəfələrlə demişim ki, sözün sonu ika hissəciyi ilə bitirsə, bu sözdə vurğu bu hissəcikdən həmən əvvəlki hecanın üzərinə düşəcək. Yəni, galaktika sözündə vurğu ika hissəciyindən həmən əvvəlki hecanın üzərinə, yəni ikinci A saitinin üzərinə, ikinci hecaya düşəcək. Amma burada i saitinin üzərinə vurğu düşür. Bu səhvdir. Demək ki, doğru cavab A variantıdır. Mən hər bir sözün mənasını da sizə yazmışam burada. Demək ki, felyeton səhvə deməkdir. Hərfi tərcüməsi səhvədir. Mənası, yəni ümumiyyətlə bu nədir? Satirik şeirin xüsusi növü. Məsələn, Azərbaycan ədəbiyyatına felyeton janrını ilk dəfə Mirzə Əkbər Sabir gətirib. Yəni, satira dedikcə Mirzə Əkbər Sabir yada düşür. Azərbaycan ədəbiyyatında satiranın görkəmli nümayəndəsi Mirzə Əkbər Sabirdir. Qonorar adamlara iş üçün ödənilmiş pul mükafatı deməkdir. Oktava 8-ci deməkdir, yəni latın mənşəli sözdür. Ən alçaq bas səsi. Despotizm idarə etmənin öz istəyinə görə hərəkət edən bir şəxsin əlində cəmləşməsidir. Galaktika və ya kəhkəşan vahid cazibə mərkəzi ətrafında dövr edən nəhəng ulduzlar, ulduz qalıqları, ulduzlararası qaz, toz və qaranlıq materiya sisteminə verilən addır. İkinci suala keçək. Uyğunluğu müəyyən edin. Sifət əlamət bildirir, sifət keyfiyyət bildirir. Gəlin bizə verilənlərə baxaq. Yazılı vərəq. Bu nümunədəki yazılı sifəti əlamət bildirir. Son yarpaq. Bu nümunədəki son sifəti də əlamət bildirir. İradəli insan, iradəli keyfiyyət bildirir. Qızılı qab, qızılı rəng bildirən sifətdir. Möhkəm əqidə, möhkəm keyfiyyət bildirən sifətdir. Yəni, cavab belə olmalıdır. 1, A, B, 2, C, Y. Doğru cavab D variantıdır. Üçüncü sual. Bağlayıcılarda vergülün işlənməsi unudulan cümlələri müəyyən edin. Demək ki, böyük işlər görmək üçün elə yaşamalısan ki, sanki heç vaxt ölməyəcəksən. Yaşamalısan ki, bu cümlədəki ki aydınlaşdırma bağlayıcısıdır və özündən sonra vergül qoyulmalıdır. Açılan səhər gözəldir, çünki günəş və işıq vədidir. Çünki bağlayıcısından əvvəl vergül qoyulur. Yəni, çünki səbəb bağlayıcısıdır və özündən əvvəl vergül qoyulmalıdır. Doğru cavab 3-5 B variantıdır. Dördüncü sual. Uyğunluğu müəyyən edin. Feili sifət işlənmişdir. Feildən düzələn sifət işlənmişdir. Qorxaq adam meşəyə tək getməz. Qorxaq sifəti qorxmaq feilindən yaranır. Öz istəyinə sərhəd qoymağı bacaran həmişə varlıdır. Bacaran bu indiki zaman mənalı feili sifətdir.
Bir işe girişmemiş 100 öt bir bit. Bakın girişmemiş sözündeki mişi görüp bunu kesmiş zaman manalı fiili sıfat kimi düşünmeyin. Girişmemiş burada fiili bağlamadır. Bak biz bunu diğer fiili bağlamıyla əvəzləyə bilərik. Bir işe girişmeden 100 öt bir bit. Yani burada memiş hissediği fiili bağlama götürülür. Girişmemiş bu fiili bağlamadır. Yine de deyirəm, ben bu sözü diğer fiili bağlamıyla əvəzləyə bilirəm. Girişmeden, madan fiili bağlama şəkildisidir. Çürük diş ağza yükdür. Çürük sifəti çürümək fiilindən düzəlib. Əzmlə işləyən insanın günləri qısa, ömrü uzun olur. İşləyən indiki zaman mənalı fiili sifətdir. Yəni burada cavab belə olmalıdır. 1, B, Y, 2, A, D. Doğru cavab B variantıdır. 5-ci sual. Hansı cümlədə işarə əvəzindən sonra vergül qoyulmalıdır? Bu, dövlət quluna qəbul imtahanının vaz keçilməz suallarından biridir. Demək, o bu əvəzliklərindən sonra hansı hallarda vergül qoyulur, hansı hallarda vergül qoyulmur? Biz bunu necə müəyyənləşdirək? Bunun bir qanuna uyğunluğu var. Bu qanuna uyğunluğu bilmək lazımdır. O bu işarə əvəzlikləri sifətin sualına cavab verəndə, yəni sifəti əvəzləyəndə onlardan sonra vergül qoyulmur. Təkrar edirəm. O bu əvəzlikləri sifətin sualına cavab verəndə, yəni sifəti əvəz edəndə onlardan sonra vergül qoyulmur. O bu işarə əvəzlikləri isimin sualına cavab verəndə, yəni ismi əvəz edəndə onlardan sonra vergül qoyulur. İstisna halları deyirəm. O bu əvəzliklərindən sonra əvəzlik, feillərdən feili sifət istisna, köməkçi nitqsələri, modal sözlər və nidalar istisna gələrsə vergül işarəsi qoyulmaz. Yəni o bu əvəzliklərindən sonra feili sifət gələndə, modal sözlər, nidalar gələndə vergül qoyulur. Amma təsriflənən feil gələndə, məsdər gələndə, feili bağlama gələndə vergül qoyulmur. Əvəzlik gələndə vergül qoyulmur. Ədat, qoşma, bağlayıcı gələndə vergül qoyulmur. Təkrar edirəm. O bu əvəzliklərindən sonra təsriflənən feillər, yəni zamana, şəxsi və kəmiyyətə görə dəyişə bilən feillər, məsdər, feili bağlama gələndə, əvəzlik gələndə, qoşma, bağlayıcı, ədat gələndə vergül qoyulmur. O bu əvəzliklərindən sonra feili sifət gələndə, isim gələndə, say gələndə, əvəzlik gələndə, zərf gələndə, sifət gələndə vergül qoyulur. Modal sözlər, nidalar gələndə vergül qoyulur. O bu əvəzliklərindən sonra modal sözlər və nidalar gələndə vergülün qoyulmağı da zaten bunların tələbidir. Çünki modal sözlər və nidalar cümlədə digər sözlərdən vergüllə ayrılır. İndi gəlin variantlara baxaq. Bu balaca oğlanı sizə şagird vermək istəyirəm. Hansı balaca oğlanı? Bu balaca oğlanı. Mən bu cümlədəki bu işarə əvəzliyinə sifətin sualını verdim. Demək ki, bu sifətə əvəzləyir. Və mən nə dedim? O bu əvəzlikləri sifətin sualına cavab verəndə, yəni sifəti əvəz edəndə onlardan sonra vergül qoyulmur. Yəni A variantında bu bağlayıcısından, bu əvəzliyindən sonra vergül qoyulmayacaq. Bu Məhəmmədin maşınıdır. Aha, indi mən bunun izahına keçməmiş sizə bir bilgi verim. Baxın, cümlədə deyir ki, vergül qoyulmalıdır. Yəni vacibdir, vergül qoyulmalıdır. Bunun başqa cür düşünülən bir tərəfi yox. Biz bilirik ki, elə cümlələr var ki, o cümlələrdəki o bu işarə əvəzlikləri, belə deyək, o bu əvəzlikləri ismi də əvəzləyə bilir, sifəti də əvəzləyə bilir. Məsələn, baxın, B variantında bu Məhəmmədin maşınıdır. Təsəvvür edin ki, qarşımda iki Məhəmməd adlı oğlan var. İki oğlan var, ikisinin adı Məhəmməddir. Deyirəm ki, maşın, yəni o biri Məhəmmədin yox, bu Məhəmmədin maşınıdır. Yəni bu biri Məhəmmədin maşınıdır. Yəni digər ikinci Məhəmmədi işarə edirəm. Bu Məhəmmədin. Hansı Məhəmmədin? Bu Məhəmmədin. Yəni o Məhəmməd yox, bu Məhəmməd. Artıq buradakı bu işarə əvəzliyi sifəti əvəz edir.
Biri var diyelim ki, mesela karşımda bir maşın var. Mesela diyelim ki, falan şahs. Bak bu gördüğün maşınlar mesela. Bu Mehmet'in maşınıdır. Ne Mehmet'in maşınıdır? Bu. Yani maşını işaret ediyorum ki, bu Mehmet'in maşınıdır. Ne Mehmet'in maşınıdır? Bu. Artık buradaki bu işaret əvəzliyi ismin sualına cevap verdi. Yani bu cümledeki bu əvəzliyi, bu işaret əvəzliyi yerine göre ismi de əvəzləyə bildi. Yerine göre sifati de əvəzləyə bildi. Bak ona göre burada deyirik ki, virgül koya da bilərik, koymaya da bilərik. Ama şartı deyil, koyulmalıdır. Bak ona göre mən B variantını götürə bilmirəm. Çünkü mən B variantında virgülü koya da bilərəm, koymaya da bilərəm. Keçirəm C variantına. O dülgərliyi bu ay öyrənib. Kim dülgərliyi bu ay öyrənib? O. Buradaki o əvəzliyi yalnız ismi əvəz edir. Şəxs əvəzliyidir. Ve özündən sonra virgül koyulmalıdır. Doğru cevap C variantıdır. Altıncı sual. Fəhlilikdən birdən-birə usta olan Kəncərlinin gözü ayağının altını görmürdü. Cümləsində fərqləndirilmiş ifadənin məzmununa uyğundur. Gözü ayağının altını görməmək frazeoloji birləşməsinin mənası mənəm deməkdir. Doğru cevap A variantıdır. Digər variantlardakı frazeoloji birləşmələrin mənalarını da sizin için yazmışam. Gözlerinden cin yağmak, diri baş, ayık, açık göz olmak, ifrata varmak, neyse normadan çox etmək, hüdudu keçmək mənasındadır. Gözü doymamak, həris olmak, tamahkarlık eləmək mənasındadır. Gözünün odunu almak, özündən qorxutmağa, çəkinməyə məcbur etmək mənasındadır. Yedinci sual. Hansı cümlədə həm vasitəsiz, həm də vasitəli tamamlıq işlənmişdir? Baxın, vasitəsiz tamamlığı nətər tapmalıyam? Vasitəli tamamlığı necə tapmalıyam? Demək, ismin təsirli kanının suallarına cavab verən tamamlıq vasitəsiz tamamlıqdır. İsmin yönlük, yerlik və çıxışlıq hallarının suallarından birinə cavab verən tamamlıq vasitəli tamamlıqdır. Tacirlər xəstə dəvəni qocaya verdilər. Gəlin bu cümləni sintaktik təhlil edək. Nə etdilər? Verdilər. Kim? Tacirlər. Baxın, verdilər cümlənin xəbəridir. Şuhudi keçmiş zamanda olan fiildir. Mübtəda tacirlər cəmdə olan isimdən ifadə olunub. Tacirlər nəyi verdilər? Dəvəni. Dəvəni, baxın, təsirli kalındadır. Təsirli kalındadırsa bu vasitəsiz tamamlıqdır. Necə dəvəni, xəstə dəvəni, xəstə burada sifətlə ifadə olunmuş təyindir. Kimə verdilər qocaya? Baxın, kimə? Kimə sualı? İsmin hansı anın sualıdır? Yönlü kalın sualıdır. Mən bayaq nə dedim? Əgər söz yönlü kaldadırsa, o vasitəli tamamlıqdır. Yəni, qocaya verdilər, kimə verdilər? Bu vasitəli tamamlıqdır. Burada vasitəli tamamlıq isimləşmiş sifətlə ifadə olunub. Bunu da sizə deyim. Yəni, bax, elə A variantındakı cümlədə həm vasitəsiz tamamlıq var, həm də vasitəli tamamlıq var. Dəvəni vasitəsiz tamamlıqdır, qocaya vasitəli tamamlıqdır. Yenə də təkrarən deyirəm, təsirli kalında olan söz, yəni təsirli kalın suallarından birinə cavab verən tamamlıq vasitəsiz tamamlıqdır. İsmin yönlük, yerlik və çıxışlıq hallarının suallarından birinə cavab verən tamamlıq vasitəli tamamlıqdır. Səkizinci sual. Mənası düzgün izah olunan sözləri müəyyənləşdirin. Demək ki, zəka fikri tez anlama qabiliyyəti. Tamamilə doğrudur. Qayə yazıb ki, əldə edilmiş məhsul. Xeyr, mən bu sözün düzgün mənasını elə qarşısında vermişəm. Qayə yüksək məqsəd deməkdir. İzahlı lüğətimizə baxsanız, görərsiniz ki, qayə sözünün mənası yüksək məqsəd deməkdir. Tolerantlıq bir ölkədə münaqişəsiz çox əqidəlilik. Tamamilə doğrudur. Məsələn, Azərbaycan tolerant dövlətdir. Dördüncü cümləyə baxaq. Sərmayə əldə edilmiş məhsul. Xeyr, sərmayə bir şey üçün qoyulan və ya lazım olan pul deməkdir. Fundamental insanın qarşısına qoyduğu məqsəd, niyyət. Xeyr, fundamental sözünün mənası
Əsaslı, köklü, başlıca deməkdir. Mesenat, elmə, sənətə himayədarlıq edən. Bəli. Məsələn, Azərbaycanda ən məşhur mesenat kimdir? Hacı Zeynalabdin Tağıyev. Yeri gəlmişkən deyim, mesenat deyil, mesenatdır. Yəni, çox adam elə bilir ki, bu iki sınla yazılan sözdür. Xeyr, elə bir sınla yazılır mesenat. 9-cu sual. Çiy bağlayıcısının işləndiyi mürəkkəb cümləni müəyyən edin. Vergüllər məqsədli olaraq buraxılıb. A variantına baxaq. De ki, insana zülmlə yox, ədalətlə, yaxşılıqla yol göstərmək lazımdır. Demək, lazımdır xəbərdir, ismi xəbər. Nə lazımdır? İnsana zülmlə yox, ədalətlə, yaxşılıqla yol göstərmək. Burada mübtəda məsdər tərkibi ilə ifadə olunub. Demək, de ki, bax, bu səndir. Elə bu mürəkkəb cümlədir və buradakı ki bağlayıcıdır, aydınlaşdırma bağlayıcısı da özündən sonra da vergül qoyulmalıdır. Elə doğru cavab A variantıdır. Məsələn, B variantına baxaq. Bir yerdə ki, özünə qarşı ədalətsizlik görürsən, oranı niyə müdafiə edirsən? Buradakı ki bağlayıcı deyil, bu ədat, qüvvətləndirici ədat. Bir halda ki, qəsəbənin içərisi ilə keçidiləcəyi çox yemək götürməyə nə ehtiyac var? Demək, bir halda ki, bu bütünlüklə bağlayıcı, yəni burada təkcə ki bağlayıcı deyil. Bax, bu şərt bağlayıcısıdır. İndi ki, bir halda ki, bütün bunlar təəssüf ki, hamının gözü qarşısında baş verirdi. Baxın, burada təəssüf ki götürülür. Yəni burada ki ayrıca bağlayıcı deyil. Belə ki, şam yeməyini bitirdi, məktubu gətizdirib oxutmağa başladı. Burada da ki bağlayıcı deyil. Elə şam yeməyini bitirdi, məktubu gətizdirib oxutmağa başladı. 10-cu sual. Mürəkkəb adlardan birinin yazılışında səhvə gördürülmüşdür. Doğru cavab orta paleolit dövrü B variantıdır. Demək, ümumiyyətlə dövrlərdə, yəni dövr adlarında dövrü sözünə qədər bütün sözlər böyüklə yazılır, böyük hərflə yazılır. Dövr sözü kiçik hərflə yazılır. Yəni burada paleolit sözü də böyük hərflə yazılmalıydı. 11-ci sual. Mətndə söz birləşmələrinin hansı növü işlənməmişdir? 1859-cu ildə Şeyx Şamilin süfrəsinin başında oturmuş birinci Nikolay. Sizi süfrənin qonağı etməklə böyük şərəf duyuram demişdir. Şeyx Şamil də gizli bir əhyamla mən də sizi süfrənin başında qonaq etsəydim böyük şərəf duyardım cavabını vermişdi. Demək, süfrənin qonağı etməklə böyük şərəf duyuram. Süfrəsinin başında oturmuş birinci Nikolay. Hansı birinci Nikolay süfrəsinin başında oturmuş? Şeyh Şamilin süfrəsinin başında oturmuş. Bax, bu birinci mövtəyənin söz birləşməsidir. Birinci tərəfi elə feil sifət tərkibi ilə ifadə olunur. Yəni, həm birinci mövtəyənin söz birləşməsi var, həm də feil sifət tərkibi var. Mən də sizi süfrəmin başında, demək, süfrəmin başında üçüncü mövtəyənin söz birləşməsidir. Sonra nə ilə böyük şərəf duyuram? Sizi süfrəmin qonağı etməklə vasitəli tamamlıq burada məsdər tərkibi ilə ifadə olunur. Yəni bu cümlə, bu mətndə həm birinci mövtəyənin söz birləşməsi var, həm feili sifət tərkibi var, həm məsdər tərkibi var. Məsələn, feili sifət tərkibi təyin vəzifəsindədir. Məsdər tərkibi vasitəli tamamlıq vəzifəsindədir. Burada üçüncü mövtəyənin söz birləşməsi də var. Amma bu mətndə mən baxıram ki, ikinci mövtəyənin söz birləşməsi və feili bağlama tərkibi yoxdur. Doğru cavab 2-6 D variantıdır.
Film adlarının birinde asıl tərəfin yeri digərlərindən fərqlidir. Yenilməz batalyon, necə batalyon, yenilməz batalyon, birinci növ təyin söz birləşməsidir. Yəni yenilməz batalyon özü film adıdır, bu mürəkkəb addır. Sadəcə yəni birinci növ təyin söz birləşməsi formasındadır. Və burada biz bilirik ki, birinci növ təyin söz birləşmələrində birinci tərəf aslı tərəfdir, ikinci tərəf əsas tərəfdir. Necə, nə cür, hansı suallarından birini verə bildiyin tərəf asıl tərəfdir. Yenilməz batalyon, necə batalyon? Mən necə sualını yenilməz sözünə verdim. Demək ki, yenilməz sözü asıl tərəfdir. Yəni, birinci tərəf asıl tərəfdir. Dağlarda döyüş. Baxın, dağlarda sözündəki o da yerli hal şəkilçisidir. Hal şəkilçisi idarə əlaqəsinin göstəricisidir. Və mən demişdim ki, əlaqənin uzlaşma, idarə, yanaşma, hər hansı bir əlaqənin göstəricisi hansı tərəfdədirsə, hansı sözdədirsə, o söz aslı tərəfdir. Baxın, dağlarda sözü, yəni hal şəkilçisi bu tərəfdə olduğuna görə bu aslı tərəfdir. İdarə əlaqəsinə görə aslı tərəfdir. Atları yəhərləyin, nələri yəhərləyin, atları təsirli çalındadır. Hal şəkilçisi hansı əlaqənin göstəricisidir? İdarə əlaqəsinin. Deməli, atları sözü idarə əlaqəsinə görə aslı tərəfdir. Axırıncı aşırım. Necə hansı aşırım? Hansı aşırım? Neçənci aşırım? Axırıncı aşırım burada demək birinci növ təyinli söz birləşməsi formasındadır və birinci tərəf aslı tərəfdir. Yəni mən baxıram ki, Y variantına qədər ki digər variantlarda verilmiş hər bir film adında birinci tərəf, birinci söz asıl tərəfdir. Biz qayıdacağıq. Baxın, bu cümlə formasındadır. Biz mübtədadır sanki, qayıdacağıq xəbərdir. Və biz bilirik ki, burada biz qayıdacağıq. Qayıdacağıq sözündəki ıqı şəxs sonluğu bilirik. Yəni, birinci şəxsin cəminin şəxs sonluğudur. Şəxs sonluqları hansı əlaqənin göstəricisidir? Uzlaşma əlaqəsinin. Uzlaşma əlaqəsinin göstəricisi olan şəxs sonluğu, yəni şəxs şəkilçiləri hansı sözdədirsə, o söz uzlaşma əlaqəsinə görə asılı tərəfdir. Demək ki, qayıdacağıq sözü asılı tərəfdir, biz sözü əsas tərəfdir. Yəni, mən baxıram ki, Y variantındakı nümunədə birinci tərəf artıq əsas tərəf oldu. Ona görə, bax, bu fərqlənir, Y variantıda cavab. 13-cü sual. Cümlədə hansı norma pozulmuşdur? Elə iş tut ki, nəşiş yanmasın, nə kabab. Bu, atalar sözüdür. Biz baxırıq ki, yəni, atalar sözü belə deyil axı. Yəni, bu atalar sözünün düzgün forması belədir. Elə iş tut ki, nə şiş yansın, nə kabab. Biz bilirik ki, nə də inkarlı bağlayıcısının olduğu cümlədə xəbərlər təsdiqdə olur. O, məsələn, ingilis dilində də belədir. Nazənorun olduğu cümlədə fiil inkarda olmaz, təsdiqdə olar. Çünki bir cümlədə iki inkarlıq olmaz. Yəni, burada da belədir. Nə də inkarlıq bağlayıcısı olan cümlədə xəbər təsdiqdə olur. Amma baxırıq ki, bizə verilən nümunədə yanmasın. Baxın, fiil inkardadır. Yəni, bu səhv də burada qayda pozulub. Bu, qrammatik normanın pozulmasıdır. Doğru cavab C variantıdır. Durğu işarələrinə bağlı sual. Elşən, qoşa nöqtə. Elşən, demək, qoşa nöqtə. Elşənin, demək, nitqi başlayır. Hər nitqin əvvəlində T qoyulmalıdır. Qar yolları tutmadan qalxsam yaxşı olar. Demək, yaxşı olar. Virgül, T, D, T, virgül. Neyini qutusuna koydu? Virgül. Səni de yaxın bir yerdə düşürərəm, dedi. Dedi cümlənin axırında gələndə özündən əvvəl virgül və T olur. Belə. Demək. Bir tri, daha doğrusu bir qoşa nöqtə, bir tri, iki tri, üç tri, dörd tri. Yəni, dörd trimiz var. Bir virgül, iki virgül, üç virgül, dörd virgül. Qoşa nöqtə, dörd tri, dörd virgül.
A variantı. 15. sual. Yanlış fikirleri müəyyən edin. Uşaqlar yoxsulların sərvətidir. Müəyyən şəxsi cümlə. Müəyyən şəxsi cümlə hansı cümləyə deyilir? Mübtədası və xəbəri olan cümlə müəyyən şəxsi cümlədir. Müəyyən şəxsi cümlənin xəbəri hər üç şəxsin təkində və cəmində ola bilir. Uşaqlar yoxsulların sərvətidir. Nədir yoxsulların sərvətidir? Xəbər üçüncü nöqtəyinin söz birləşməsindən ifadə olunub. Nə uşaqlar? Bu da mübtədadır. Yəni bu cümlənin mübtədası və xəbəri var. Bəli, bu müəyyən şəxsi cümlədir. Uğursuzluq uğurun toxumudur. Müəyyən şəxsi cümlə. Gəlin baxaq. Nədir uğurun toxumudur? Xəbər üçüncü nöqtəyinin söz birləşməsindən ifadə olunub. Nə uğurun toxumudur? Uğursuzluq. Bu da mübtədadır. İsimdən ifadə olunub. Yəni bu cümlənin mübtədası və xəbəri var. Bu müəyyən şəxsi cümlədir. İrəlini görməyən yerində sayar. Buna deyir ki, qeyri-müəyyən şəxsi cümlə. Xeyr. Demək, əvvəla qeyri-müəyyən şəxsi cümlənin xəbəri həmişə yalnız üçüncü şəxsin cəmində olur və mübtədası yazılmır. İrəlini görməyən yerində sayar. Kim yerində sayar irəlini görməyən? Yəni bu cümlədə mübtəda var. Və məsələn biz deyirik ki, atalar sözləri, məsəllər, aforizmlər üçün daha çox ümumi şəxsi cümlə formasında olur. Amma hansısa atalar sözünün, məsəlin, aforizmin mübtədası varsa, o ümumi şəxsi cümlə yox, müəyyən şəxsi cümlə sayılır. İrəlini görməyən yerində sayar, bu da atalar sözüdür. Amma bu atalar sözünün mübtədası var. Kim yerində sayar? İrəlini görməyən. Mübtəda burada indiki zaman mənalı feili sifət tərkibi ilə ifadə olunub. Demək ki, bu müəyyən şəxsi cümlədir. Yəni səhv edilib bu. Dənizi təriflə, amma sahildə qal. Deyir ki, qeyri-müəyyən şəxsi cümlədir. Yenə də deyirəm, qeyri-müəyyən şəxsi cümlənin xəbəri üçüncü şəxsin cəmində olur. Yəni larlər var. Hani burada larlər? Yoxdur. Bu xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsi cümlədir. Sən dənizi təriflə, amma sən sahildə qal. Yenə də deyirəm, ümumi şəxsi cümlələrin xəbəri ya ikinci şəxsin təkində, ya da üçüncü şəxsin cəmində olur. Dördüncü cümlə xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsi cümlədir. Yəni 3 ilə 4 səhv verilib. Doğru cavab D variantıdır. Keçirəm açıq tipli suallara. 13. sual. Bu açıq tipli suallar, yəni BA kateqoriyasına hazırlaşan tələbələr üçündür. Çünki BA kateqoriyasında 13, 14, 15. sual açıq tipli sualdır. Və hər açıq tipli sualın balı 2 baldır. Feili birləşmə işlənmiş nümunələri müəyyən edin. Hani mən gördüyüm qurğu büsatlar? Hansı qurğu büsatlar mən gördüyüm? Baxın, bu cümlənin təyini mən gördüyüm keçmiş zaman mənalı feili sifət tərkibi ilə ifadə olunub. Yəni burada feili birləşmə var. Dərdimənlər görsə tez bağrı çatlar. Burada feili birləşmə yoxdur. Ey Araz, tökürsən göz yaşını sən də, kestikcə üstündən çölün çəmənin. Bax, çəmənin çölün üstündən kestikcə göz yaşı tökürsən. Burada çəmənin çölün üstündən kestikcə feili bağlama tərkibidir. Yəni burada feili birləşmə var. Ölmək ölməkdir, xırıldamaq nə deməkdir? Burada məsdər var, amma məsdər burada yəni tərkib əmələ gətirməyib. Vətəni məncə unutmaq nə demək? Burada da feili birləşmə yoxdur. Doğru cavab 1, 3. Uyğunluğu müəyyən edin. Uzlaşma əlaqəsi ikinci nöqtənin söz birləşməsinin tərəflər arasındadır. Gəlin baxaq. Gündə 2 dəfə keçirdim sizdən. A məktəb yolları, məktəb yolları. Baxın, məktəb yolları ikinci nöqtənin söz birləşməsidir. Və biz bilirik ki, ikinci nöqtənin söz birləşməsinin tərəflər arasında həm uzlaşma əlaqəsi var, həm idarə əlaqəsi var. Necə bilirəm bunu? Çünki yolları sözündəki ı üçüncü şəxsin təkinin mənsubiyyət şəkilçisidir. Və biz bilirik ki, mənsubiyyət şəkilçiləri uzlaşma əlaqəsinin göstəricisidir. Demək ki, yəni burada mənsubiyyət şəkilçisi varsa, bu birləşmənin tərəfləri arasında uzlaşma əlaqəsi var.
birə D aiddir. Sonra digər uzlaşma əlaqəsi üçüncü növ, yəni söz birləşməsinin tərəfləri arasındadır. Dağların qoynunda dolmuşam yaşa. Baxın, dağların qoynunda üçüncü növ təyinli söz birləşməsidir. İkiyə C aiddir. Yəni bu üçüncü növ təyinli söz birləşməsidir. Burada yerli kar çəkintisi var. Demək ki, idarə əlaqəsi var. Qoynunda qoynu üçüncü şəxsin təkini mənsubə çəkintisi var. Demək ki, burada uzlaşma əlaqəsi var. Uzlaşma əlaqəsi xəbərlə mübtəda arasındadır. Demək, baxaq. Şırıldayır, navalçalar şırıl şırıl. Baxın, bu cümlədə inversiya var. Söz sırası qəsdən pozulub. Xəbər keçir əvvələ. Navalçalar şırıl şırıl şırıldayır. Nə idi şırıldayır? Nə navalçalar? Görsən, mübtədə və xəbər var. Və navalçalarla şırıldayır sözlər arasında uzlaşma əlaqəsi var. 3-ə də B aiddir. 1, D, 2, C, 3, B. 15-ci sual. Tərkibində şəxsiz cümlə olan tabesiz mürəkkəb cümlələri müəyyən edin. Günortadır. Mən hələ də onu gözləyirəm. Demək, bu qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədir. İntonasiya vasitəsilə yaranmış qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədir. Və bunun birinci tərəfi günortadır. Təkcə xəbərdən ibarətdir. Üçüncü şəxsin təkindədir. Şəxsi cümlədir. Demək, şəxsi cümlə hansı cümləyə deyilir? Şəxsi cümlələrin mübtədası olmur, bərpa edilməsi mümkün deyil. Xəbəri həmişə yalnız üçüncü şəxsin təkində olur. Sərhəddə müharibədir. Biz isə əyləncələrdən qalmırıq. Bu da qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədir. Görürsünüz, burada demək ammanı qoya bilirik. Demək isə də var. Qarşılaşdırma bağlacıları hansılardır? Amma, ancaq, lakin, fəqət, halbuki isə. Sərhəddə müharibədir. Baxın, birinci tərəfdəki cümlə yer zərfliyindən və ismi xəbərdən ibarətdir. Və bu cümlənin mübtədası yoxdur, bərpa eləyə bilmirsən. Yəni, sərhəddə müharibədir. Yəni, baxın, görün, bu cümləyə bir mübtədə tapıb qoya bilərsiniz. Yox. Xəbərdəki üçüncü şəxsin təkindədir. Bəli. Demək ki, bu şəxsi cümlədir. Yəni, mübtədə yoxdur, bərpa eləyə bilmirsən. Xəbər də üçüncü şəxsin təkindədir, dir. Demək ki, bu şəxsi cümlədir. Yəni, burada doğru cavab 2, 4 olmalıdır. Əziz dostlar, hörmətli imtahan iştirakçıları, bununla da sualların izahı yekunlaşdı. Ümid edirəm ki, hər bir sualda verdiyim izah sizin üçün aydın və öyrədici oldu. İnşallah növbəti sınav imtahanlarında izahlarda görüşənədək. Sağ olun.